Bütün dəyərli izləyicilərimizi Gəncə şəhərindən salamlayırıq. Memorial klinikada xəstələrimizi qəbul edib prosedurlarımızı izlədirik. Və növbəti bizim görüntülərdən də izlədiyiniz prosedurumuz kökücük ələdir. Hər kənin dizində 4-cü dərəcəli artroz, qırdaq yelməsi, şikayətlər yeriyəndə, biləkan çıxıb düşəndə, oturub qalxanda olan ağrılar ə bax maraq əməliyyatda göstəriş var, amma xəssə və xəssə yaxınlar birmənalı açıq əməliyyatdan endi protezlərini imtina edirlər və bunu yazılı şəkildə razılışımı ilə biz xəstamızı kök hüceyrə aldıq, qarından pi aldıq, əməliyyat xanasında onu hazırladıq, görüntülərdən görürsüz, hazır kök hüceyrə artıq əlimizdədir və oynaq daxilinə yerləşdirəcək. Kök hüceyrə yeganə üsul çünki dünyada e, səhiyəmizə regional tipin ən zirvəsində olan bir müalicə üsuludur. Qırğdağın bərpəydən və ömürlük fayda verə biləcək yeganə və tək müalicə üsulu sayılır. Və şükürlər olsun, artıq 6 ildir ki, eyni proseduru bir də pasientlərimizdə burada icra edirik və nəticələrimiz də çox üzgüldürücüdür. İnşallah düşünürəm ki, bu pasientimiz də çox üzeredən çox fayda görəcək və əməliyyətdən qurtara biləcək. 4-cü dərəcəli artrozlar əslində Birmənalı əməliyyatı göstəririk olsa da, amma şəxsi praktikamız bizə imkan verir ki, bu xəstə qruplarını araşdıraraq daha çox uyğun xəstələri seçib kök üzədiririk. Bular çərçivəsində 60-70% xəstələrin, yəni 10 xəstədən 6-sını, 7-sini birmənalı endoprotez əməliyyatından kök üzəyə prosedur vasitəsilə qurtarıq. Bu o deməkdir ki, 70 qığıdan yerinəsi yaranır. Bu xəstəyə ömrünün sonuna qədər bəsləyir. Statistik olaraq 70% çox yaxşı göstəricidir əslində amma nə etməli? Bəzən olur ki, e, dediyim kimi o 60-70% xəstələrin içərisində qalan 20-30%lər, yəni onundakı ikisi məcburan əməliyyata getmək seçimini qəbul edir. Bu belə imkan verir ki, bizə, yəni bu düşünün, hər 10 dənə 4-cü dərcəli artrozu əməliyyata göndərməkmi yaxşıdır, yoxsa onundakı 7-sini qurtarıb 3-ünü və yaxud 2-sini göndərmək yaxşıdır? Məncə bu göstərici mükəmməldir əslında. Belə durumlarda ə, biz xəstələrlə ümbur hazırlığa gəldikdən sonra kök hüceyrəsi edirik. 1 milyard mərkəzində sağalmanı izləyirik. Sağalma istədiyimiz kimi getdiyi halda unuduruq əməliyyatı birmənalı. Olmalı təhdidlə sözsüz ki, o 1-10, 15, 20 faiz xəssə qrupları hansılar ki, çox fayda görə bilən, hansılar ki, daha çox gecikmiş mərhələdə bizim müraciət ediblər. Belə olanda onlar məcburan əməliyyata gedirlər, endoprotez əməliyyatına. Yəni endoprotez bir sözdə ən son seçimidir. Çünki dünyada təsdiq olmuş müalicə usulları bizə imkan verir ki, əməliyyatı ən sona saxlayaq. Geniş-geniş danışmaqda məqsədim problemi getirib 4-cü dərəcəyə çatdırmamağıdır. Əslində bunu ikinci 3 dərəcəli mərhələdə, yəni dizində ağrı olan xəstə illərlə, nə bilim xəstə var ki, deyir ki, doktor 20 ildir mənim dizim var, 15 il dizim var. Niyə bu hədə çatdırırsınız ki? Zamanda gəlin, zamanda olunan müdaxilədən də çox fayda görərsiz. Heç əməliyyat sözünün birinci hərfinin belə xatırlamırsınız.